axşamınız xeyir. May ayının 8-inə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin bəzi ərazilərdə qısa müddət yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın axşam saatlarında yağmurlu keçəcəyi gözlənilir. Gecə 7-11 dərəcə isti, gündüz müsbət 20-25 dərəcə olacaq. Şərqi Zəngəzurda gündüz yağıntılı hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 4-7 dərəcə isti, gündüz müsbət 10-14 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə havanın arabi yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 4-7 dərəcə isti, gündüz müsbət 10-14 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə yağıntı hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 9-13 dərəcə isti, gündüz 17-21 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın bəzi ərazilərdə yağmurlu olacağı bildirilir. Gecə 10-15 dərəcə, gündüz 20-23 dərəcə isti, dağlarda gecə 1-3 dərəcə isti, gündüz 3-8 dərəcə isti olacaq. Mərkəz aranda havanın yağıntısız keçəcəyi gözlənilir. Termometrlər gecə 8-13 dərəcə isti, gündüz müsbət 20-25 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağıntısız keçəcəyi bildirilir. Hərarət gecə 10-14 dərəcə isti, gündüz müsbət 22-26 dərəcə, dağlarda gecə 4-8 dərəcə, gündüz 12-17 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi əsəcək. Havanın temperaturu gecə 12-16 dərəcə isti, gündüz 20-23 dərəcə olacaq. Gəncə şəhərində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə 13, gündüz 22 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın xoş olması diləklə. Sağ olun, salamat qalın.